izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Şehit hesabı olunan əsgərimizdən şad xəbər var. Bir qaz son xəbərə istinadən xəbər verir ki, həmin əsgər əslən Laçınlı olan Cümşüdlü Mehman Vüqaroğludur. Omurovda ermənilərin müşahidə postunu dağıdaraq Zəngilanda yaralanmasına baxmayaraq 4 gün açsusuz döyüşüb. Onu hamı itkin, şəhid bilirdi, amma 4 gün sonra məlum olub ki, qəhrəmanımız vuruşa vuruşa özünü xilas edib və arxada qalan dostlarını axtarıb tapıb. Ermənilər pusquya salsa da o pusqudan çıxmağı bacarmışdı. Böyük şücaət göstərən əsgərimiz hazırda sağalmaq üzrədir. Ermənistan Başnaziri Nikol Paşinyan hökumətin iclasını keçirib. Biqaz xəbər verir ki, o Qarabağ fiyaskosuna görə məsuliyyət daşımaqla yanaşı ölkənin gələcəyi ilə bağlı da cavabdehlik daşıdığını söyləyib. Hökumət rəhbəri istefa verməyəcəyini deyib və 2021-ci ilin iyun ayına qədər xalqdan vaxt istəyib. Mənim 2021-ci ilin iyununa qədər olan dövrə əhatə edən yol xəritəsi planım ölkəni rifaha gətirəcək. İndi ən önəmli olan dövlətçiliyi möhkəmləndirmək və vətəndaşların respublikaya inamını bərpa etməkdir. Ermənistan parlamenti ölkədə hərbi vəziyyətin davam etməsinə qərar verib. Yeni Sabah az xəbər verir ki, bu barədə Sputnik Ermənistan məlumat yayıb. Parlament çiçəklənən Ermənistan partiyasının təşəbbüsünü dəstəkləməyib. Səs vermədə 36 deputat təşəbbüsünün lehinə, 56-sı isə əleyhinə səs verib. Qeyd edək ki, Ermənistan müxalifəti hərbi vəziyyətin ləğvinin elan edilməsinə, bundan sonra isə Nikol Paşinyanın istefasına nail olmağa çalışır. Noyabrın 26-sında Fransanın Azərbaycandakı səfiri Zakari Gross Xarici İşlər Nazirliyinə çağırılıb. Xarici İşlər Nazirliyinə Nox24.com-a verilən məlumata görə görüşdə bu ilin 25 noyabr tarixində Fransa Senatı tərəfindən Dağlıq Qarabağ Respublikasının tanınması zərurəti adlı qətnamənin qəbul edilməsi ilə əlaqədar Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin etiraz notası səfirə təqdim edilib. Beynəlxalq hüququ norma və prinsipləri BMT nizamnaməsi, Helsinki yekun aktı, BMT Təhlükəsizlik Şurasının 1993-cü il sayılı müvafiq qətnamələrinə zidd olan Senatın bu qətnaməsi ilə bağlı qəti etiraz Fransa səfirinin diqqətinə çatdırılıb. Fransa səfiri Azərbaycan Xarici İşlər Nazirliyinin mövqeyinin Parisin diqqətinə çatdıracağını bildirib. Fransa Senatının hökuməti Dağlıq Qarabağın müstəqilliyini tanımağa çağırması Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı səylərini pozmaq cəhdidir. Baku VS APA-ya istinadən xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının MDB ölkələri və Avrasiya İnteqrasiyası İş üzrə Komitəsinin sədri Leonid Kalaşnikov bildirib. Rusiyanın müharibəni sona çatdırması və münaqişə tərəflərinin normal həll yoluna gətirilməsinə görə Fransa və ABŞ-ın inciməsindən fərqli bir şey gözləmirdim. İşlərin sülhə doğru getdiyini, tərəflərin razılığa gəldiyini görən Paris bu prosesi pozmaq, hər hansı gərginlik yaratmaq cəhdlərini yeniləyib. Hazırki mərhələdə bu cür fəaliyyət tamamilə qeyri-konstruktivdir, deyə Kalaşnikov VK agentliyinin açıqlamasında vurgulayıb. Rusiyalı deputat Minsk qrupunun həmsədr ölkəsi üçün bu addımın sadəcə qəbul edilməz olduğunu söyləyib. Bu qətnamə Cənubi Qafqazda heç kəs üçün yaxşı olmayacaq. Bu addım regionda Rusiyanın səylərini hansısa şəkildə pozmağa istiqamətlənib. Reallıqda bu Rusiyanın mövqeyinə heç cür təsir etmir. Lakin fəsadları onsuz da olacaq. Fransa Senatının qərarı Rusiya Federasiyasını Cənubi Qafqaza sülh gətirməkdə günahlandıran radikalları sevindirəcək. Bu qətnamənin məqsədlərindən biridir. Kalaşnikov Fransa hökumətinin senatın təxribatını dəstəkləməyəcəyini bildirib. Fikrimcə, Fransa hökuməti özünü daha məsuliyyətli aparır və başa düşür ki, inciməkdən başqa münaqişənin nizamlamaq işində başqa vəzifələr də var. Siyasətdə inciməyin yeri yoxdur.
Azərbaycanlı hərbiçilər Kəlbəcər ərazisindəki Zod Qızıl Yatağı yerləşən ərazini nəzarətə götürüb. Cəbhə info xəbər verir ki, bu barədə erməni mətbuatı yazıb. Mətbuatın yazdığına görə 250-yədək Azərbaycanlı hərbiçi, o cümlədən yüksək rütbəli şəxslər Qızıl Yatağı yerləşən əraziyə gəlib və oradakı ermənilərə geri çəkilməyi tapşırıb. Ərazidəki erməni əsgərləri dırnaqarası rəhbərliklə danışmağa cəhd etsə də, onlara cavab verən olmayıb. Xatırladaq ki, ermənilər Kəlbəcəri tərk edərkən Qızıl mədəni yerləşən ərazidəki qapını müəyyən məsafədə irəli çəkərək onu mənimsəməyə çalışıblar. Erməni deputat Taguy Tovmasyan isə bildirib ki, qapı artıq yerində yoxdur. Xatırladaq ki, ermənilər Kəlbəcərdəki qızıl yataqlarını uzun illər qanunsuz olaraq istismar edib. Fransa Senatında qondarma Dağlıq Qarabağ Respublikasının tanınması haqqında qətnaməyə səs verən bir sıra senatorlar səslərini geri götürüb. Reportun yerli bürosu xəbər verir ki, qətnaməyə səs verən senatorlar Ferhat Françoys, Filippo Necarier, Alain Dufour, Gevelin Perrot, Nadia Sologov səslərini geri götürərək bir tərəf olduqlarını bildiriblər. Anne Katerin Loizer, Hervé Maure və Jean-Pierre Moga isə səslərini geri götürərək ümumiyyətlə səs vermədə iştirak etməkdən imtina etdiklərini bildiriblər. Dəyişikliklərlə bağlı müraciətlər qəbul edilib və səs vermənin nəticələri dəyişdirilib. Xatırladaq ki, qətnamə layihəsi 305 səslə qəbul olunmuşdu. İndi qətnaməyə səs verən senatorların sayı 297 olub. Qeyd edək ki, Fransa Xarici İşlər Nazirliyi senatın Qarabağla bağlı qətnaməsini pisləyib. Sonrakı günlərdə Qazaq tərəfdən güya bəzi sühməramlı qüvvələrin asaylı hərbi texnikasının aşağı Əskiparaya daxil olduğunu, Anamanın isə minaları təmizləmə prosesinə start verdiyi haqda məlumatlar dolaşmağa başladı. Təbii ki, bu məlumatlar mənim yaşadığım İstanbuldan əvvəl Qazaxa çatır. Xalq arasında aparılan ənənəvi müzakirələr hadisəyə çeşidli rəng çalarları, qeyri-dəqiq faktlar və gözləntilər qatırdı. Mən də bir müddət gözləməyin, səbr etməyin ən doğru yol olacağını düşündüm və elə də yazdım. Doğrusu ümid edirdim ki, ya rəsmi bir məlumat, ya da hansısa bir açıqlama, yaxud bilgiləndirmə olacaq. Çünki Qazaq cəmaatının nigarançılığına son qoymaq lazım idi. Hətta Bakıdan olmasa belə rayon rəhbərliyinin məsələyə yəqinlik hasil edəcəyinə inanırdım. Ancaq belə bir rəsmi və ya yarı rəsmi məlumat verilmədiyi üçün bu sətirləri yazmağa qərar verdim. Qeyd etmək lazımdır ki, geri alınacaq kəndlərin üçü Azərbaycanın Ermənistandakı anklavıdır. Bu anklavlar Sofulu, Barxudarlı və Yuxarı Əskibara kəndləridir. Düşünürəm ki, iş bu kəndlərin boşaldılması ilə bitmir. Çünki ehtimal ki, bəzi ərazi mübadiləsi və bunun üçün bəzi əlavə razılıq və anlaşmalarda hazırlanmalıdır. Beləliklə, mövcud vəziyyətin xülasəsini çıxararaq, Qazaxın 7 kəndinin bir neçə gündür ki, boşaldığı haqda məlumatlar artmağa başlayıb və bu proses davam edir. Evləri od vurulduğu haqda bilgiyə sahib deyiləm. Görən o tərəfdəki ermənilər də Qarabağ erməniləri qədər alçaq və qansızdırlar, ancaq ilanın ağına da lənət qarasına da. Köçün hansı tarixdə yekunlaşacağı bəlli deyil, ancaq müəyyən məlumatlar var ki, onları burada yazmağı doğru bulmuram. Rəsmi xəbərin veriləcəyini gözləyirəm. Bu xülasəyə bir cümlə ilə yekun vurmaq istəyirəm. Qazaxın 7 kəndi də qaytarılacaqdır. Çünki qarşımızda məğlub bir ölkə, kapitulyasiyaya imza atmış bir xain qonşu var. İstəyimiz halal torpaqlarımızı mümkün qədər sürətli geri almaqdır. Torpaqlarımızın geri qayıtacağına nəinki inanıram, buna əminəm. Bu fikrimi hətta Türkiyənin TV kanallarında da dilə gətirmiş Türkiyə ictimaiyyətinin diqqətinə çatdırmışam. Həm ata, həm də ana tərəfdən dədə-babalarım Qazaq torpağında yatırlar. İncə dərəsi, Aslanbəyli, Qaymaqlı, Kəmərli mənə nə qədər əzizdirsə, Sofulu, Barxudarlı, Bağanis, Ayrım, Qızıl Hacılı, Yuxarı Əskipara, Aşağı Əskipara və Xeyrimli də bir o qədər əziz və müqəddəsdir. Qarabağ Azərbaycandır, Qazaq Azərbaycan. Ermənistanın baş naziri Nikol Paşinyan qubernatorların iştirakı ilə iclas keçirib. Yeni Sabah az xəbər verir ki, Paşinyan ölkə daxilində vəziyyətin gərgin olduğunu bildirib. Sabitlik çox vacib və strateji məsələdir. Xarici və daxili təhlükəsizliyi eyni zamanda sabitliyi təmin etmək ölkənin həll etməli olduğu ən böyük problemdir. İmzalanmış üç tərəfli bəyanatın icrası çox ağrılıdır, lakin qərar alternativin daha ağrılı ola biləcəyi vəziyyətdə qəbul edildi.
Fransa yalnız Azərbaycana qarşı siyasət yürütmür. Fransa-Rusiya münasibətlərində də ciddi qalmaqal yaşanır. Doğrudur, Avropa İttifaqının əsas dövlətlərindən biri kimi Fransanın da Rusiyaya qarşı sanksiyaları mövcuddur. Ancaq Moskvanı bu az narahat edir. Kreml sanksiyaları öyrəşib. Kreml Parisin siyasətindən narazı salan başqa faktor. Bizim Yol Info xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu açıqlamasında bildirib. Onun sözlərinə görə Macron Fransada və Avropada bəyənilməyən Putinlə sərt dildə danışır və Putinin xahişlərini yerinə yetirmir. Fransanın Challenge nəşrində Rusiya və Fransa prezidentləri Vladimir Putin ilə Emmanuel Macron arasında noyabrın 7-sində baş tutan son telefon söhbətinin detalları yayınlanıb. Telefon söhbətində Kreml sahibi Macrondan Rusiyanın koronavirusa qarşı icra etdiyi Sputnik V peyvəndinin kütləvi istehsalına kömək etməyi xahiş edib. Macron Putinə cavabında deyib ki, bu məsələni gərək Fransalı alimlərlə müzakirə etsin. İki prezident arasında konfidensial telefon danışığının məzmunu Fransa mətbuatı tərəfindən ikinci dəfədir ki, yayınlanır. Prezidentlər arasında sentyabrın 14-də də telefon danışığı olmuşdu. Həmin telefon danışığının məzmununu isə Fransanın məşhur Le Monde qəzeti yayınlamışdı. Həmin telefon danışığında da Macron Navalnının zəhərlənməsi məsələsinə Putinin aydınlıq gətirməsini istəmişdi. Putin isə telefon söhbətində Navalnını sadəcə qalmaqallı bloger adlandırmış, onu özünü hər dəfə xəstəliyə vurduğunu demişdi. Kreml ondan razıdır ki, Fransanın hakim dairələrində Rusiya-Fransa münasibətlərini gərginləşdirmək istəyən qüvvələr var. Məsəmin qüvvələr iki prezident arasında konfidensial danışıqların məzmununu hər dəfə mətbuata ötürürlər. Fikrimcə, Macronun icazəsi olmadan Fransa hakimiyyəti içərisində kimsənin Putinlə gizli danışığı məzmununu mətbuata artarda ötürməsi mümkün deyil. Əks halda Macron özü də Putin kimi narahat olmalı idi ki, kimlər onun telefon danışığını dinləyir və mətbuata ötürür. Fransa prezidentinin isə yayınlanan yazılar ve deyil. Deməli, bu işin başında ilə Macronun özü dayanır və bunu Putin də anlayır. Macron bu yolla Fransa cəmiyyətinə mesaj göndərir ki, o Fransada və Avropada bəyənilməyən Putin lə sərt danışır və Putinin xahişlərini yerinə yetirmir. Çətin ki, bundan sonra Macronla telefon danışığında ürəyini boşaltsın. Növbəti telefon danışığı nə var, nə yox, necəsən kəlməsindən uzağa getməyəcək deyə Elxan Şahinoğlu bildirib.